Kifayət qədər uzundur xalça. Kifayət qədər uzundur və bilmirəm nə qədər davam eləyəcək hələ. Amma deyəsən artıq sona yetirik. Axırıncılar da. Yaxşı ki, sizi gördüm. Əladır, çünki artıq onlara yaxında Azərbaycanda ifa edirəm. İnsanlar məni tanıyırlar. Xalqımın sevgisini qazana bilmişəm. Amma bunu əcənəblərdən də görmək daha xoşdur. Çünki şəhərdə gəzəndə yaxınlaşırlar. Demirlər Çingiz, deyirlər Azərbaycan. Deyirəm, yes. Həmə şəkil çəkdiririk. Bu çox xoşdur, həqiqətən. Arzu deməzdim. Bir vaxtlar 2011-ci ildə qatıldım seçim turlarına. Qismət olmadı. Yəqin ki, hazır deyildim də oradan da. Amma bugün bütün gücümlə buradayam və həqiqəti söyləyəcəm. Mən ilk bildiyim gündən ki, mən gedəcəm Mirajla birinci yeri tutmuşdum birini. Nələcə mahnı yox idi, klip yox idi. Mən təbii ki, sevindirici bir xəbər idi, amma mən yəni, kökləmişəm birinci yeri. Desəm ki, rəqib eşim görmürəm, biraz ikiyaxana səslənəcək, amma təbii ki, birinci yerdə insanlar var, hansı ki, hal-hazırda birinci yerdədirlər, amma hal-hazırdadır bu. Çünki biz dəyişəcəyik. Əlimdən yəniləcəm. İnşallah. Yəni, dəyişiklik təbii ki, səhnədə olmayacaq, amma artıq ikinci finala, yəni, finala keçmək artıq böyük bir uğurdu və ondan sonra da ancaq qalır ki, birinci yeri gözləmək. Əziz dostlar, və dəyərli türk qardaşlarım, bu şarkını yalnız sizlər üçün söylüyorum, yalnız sizlər üçün. It's been so hard to bear, so shut up about it, shut up about it.